Ölkə az bu saatı olan əsas xəbərləri təqdim edir. Lider televiziyasının keçmiş əməkdaşı 1987-ci il təvəllüdlü Həsənovanın həyat yoldaşı tərəfindən vəhşicəcə öldürülməsi ilə bağlı bəzi faktlar üzə çıxıb. Publika.az yazır ki, hadisə yanvarın 4-də Bakıda baş verib. Həyat yoldaşını bıçaqlayaraq öldürəndən sonra meydanı hamam otağına apararaq vannada qollarını və başını kəsən 1987-ci il təvəllüdlü şəxs həbs edilib. Sayt yazır ki, hadisə törədildikdən sonra qadının cəzə adının videosu çəkilib. Həmin video müxtəlif şəxslərə göndərilib, eləcə də bəzi səhifələrdə yayımlanıb. Elənkəran Dövlət Universitetinin Tarix, Coğrafiya və İncəsənət Fakültəsinin Tarix və Coğrafiya Müəllimliyi ixtisasının tələbəsi Maral Anarqızı Quluzadə uzun sürən onkolooji xəstəlikdən dünyasını dəyişib. Qazaxstanda Camıl vilayətinin polis idarəsinin rəisi, polis general mayoru Canat Süleymanov özünə qəsd edib. Onun barəsində Taraz şəhərindəki ixtişaşlardan sonra cinayət işi başlanmışdı. 60 yaşlı general 5 gün evvel bölgenin komendantı tayin edilmişti.